əvvəl silah demiş, oğlum bildirmişdir ki, maşın sizin əməkdaşın yanındadır, o dayandırdığınız yerdə. O, oradan nətər silah çıxa bilər, bildirmişdir, sonra Samir Mustafa ona demişdir ki, maşından onda narkotika çıxacaq. Oğlum da məcburiyyət qarşısında qalıb, həm AKTA, həm də alkotestlerin göstərisinə imza atmışdır. Şirvan şəhər sakini Yaşar Həsənov yol polisi və post patrul xidməti əməkdaşlarının oğlu Emin Həsənliyə zor tətbiq edərək xəsarət yetirdiklərini deyir. Onun bildirdiyinə görə, fevralın 19-dan 20-sinə keçən gecə polis əməkdaşları oğlunu idarə etdiyi avtomobili saxladaraq ona yol hərəkət qaydalarını pozduğunu bildiriblər və onlarla bərabər polis idarəsinə getməli olduğunu dedikdə oğlu buna etiraz edib. Bu zaman yol polisi əməkdaşı Samir Mustafayev onun başına zərbə endirib. Daha sonra Emini polis bölməsinə gətirərək alkotestlərlə yoxlama aparıblar. 13 kilo olması ilə bağlı protokol tərtib ediblər. Yaşar Həsənov deyir ki, oğlu buna etiraz edib alkotestlərin göstərisinə və yazılan protokola imza atmayacağını bildirdikdə, əks halda onun maşınına ya silah, ya da narkotika aşkarlayacaqları ilə bağlı hədələyiblər. Hadisədən sonra həkim müayinəsindən keçən Emin Həsənlinin sol gicgah nahiyəsində qapalı travma aldığı bildirilib və bununla bağlı araş da veriblər. 20-sinə keçən gecə saat 01:30-da polis yol patrul xidmətinin əməkdaşı post patrul xidməti ilə birlikdə eyni maşında əyləşərək oğlumu saxlatdırmış və onun yol hərəkəti qaydalarını pozmasını bildirmişdir. Yol patrul xidmətinin əməkdaşı oğlumu var gücü ilə alnının ortasına yumruq vurmuşdur. Və oğlumu maşını otuzdurub polis şöbəsinin müvəqqəti duracaq meydançasına gətirmiş. Müvəqqəti duracaq meydançasından gətirilən polisdən alkotesti aldıqdan sonra nəfəslik yolunu tutaraq oğluma həmin alkotestləri sürməyi məcbur etmiş. Yol patrul xidmətinin əməkdaşı Samir Mustafa oğlumun içkili olduğunu bildirmiş. Oğlum dəfələrlə içkili olmadığını desə və onu təkrar tibbi müayinə aparmağını bildirsə də yol patrul xidmətinin əməkdaşı onu həkim müayinəsinə aparmamış və məcburi qaydada müvəqqəti duracaq meydançasında maşını yerləşdirməyi ilə bağlı AKTA və alkotestlərin göstəricisinə imza atdırmağa çalışmışsa da oğlum imza atmaqdan qəti imtina etmişdir. Mən təcili yardımla danışaraq oğlumun vəziyyətinin ağır olduğunu demişəm. Təcili yardım maşını saat 03:40-da bizə gəlmiş və oğlunun sol tərəfli gicgah nahiyəsinin qapalı travması ilə bağlı onu Şirvan şəhər mərkəzi xəstəxanasına aparmış və bizə arayış verilmişdir. Şikayətçi ata hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat verdiyini, lakin araşdırmanın düzgün aparılmaması ilə də bağlı narazılığını bildirdi. Xatırladaq ki, Daxili İşlər Nazirliyinin Daxili Təhqiqatlar İdarəsi müraciətə baxaraq Yaşar Həsənovun oğlu Emin Həsənlinin sürücülük hüququ və etibarnaməsiz avtomobil idarə etdiyini, qaydalara pozluğu üçün yol polis əməkdaşı Samir Mustafayev tərəfindən saxlandığını və alkotestir nəticəsində onun sərxoş olmasını bildirmişdir. Hətta onun 500 manat cərimələnməsi ilə bağlı barəsində qərar da qəbul olunmuşdur. Mən həmin hadisə ilə bağlı deməli 102 xidmətinə zəng etdiyimdən bizi 102 xidmətin xətti ilə Daxili İşlər Nazirliyinin Daxili Tədqiqatlar İdarəsinə çağırılmışam. Daxili Tədqiqatlar İdarəsində aparılmış araşdırma düzgün olmamışdır. Belə ki, hadisənin saatı bura qeyd olunmur. Hadisənin saatı bura qeyd olunmur və bildirilir ki, aparılmış xidməti tədqiqat nəticəsində Şirvan şəhər Dövlət Yol Polis Bölməsinin YPX inspektoru Samir Mustafa tərəfindən fiziki zorakılığa məruz qalmaq haqqında xüsusiyyətlər öz təsdiqini tapmır. Yaşar Həsənov həmçinin digər adiyyatı qurumlara da müraciət ünvanlandığını bildirdi. Biz də məhkəməyə şikayət etmişik məhkəmədə. Məhkəmədə də qərarda çıxarılıb və bildirilir ki, məhkəmə predmeti deyil. Məhkəmə Hüquq Şurasının deməli saytına göndərmişik bu qərarlatı və 54 vərəqdən ibarət bu sənədləri göndərmişik ki, bu qərarlat düzgün tərtib olunmamış. Burada deməli 153.4-cü maddədə yazır ki, əgər məhkəmə predmeti deyilsə, hansı orqana müraciət etməli olduğu orada görükməlidir. Burada da göstərilir.
Hara müraciət etməliyəm bu qərarda? Mən müraciət etmişəm Daxili İşlər Nazirliyinə, Baş Prokurorluğa, Ədliyyə Nazirliyinə, Baş Dövlət Yol Polis İdarəsinə, sonra deməli Baş Prokurorluq, Məhkəmə Hüquq Şurasına, yəni bununla bağlı Şirvan Şəhər Polis Şöbəsindən Şirvan Şəhər Prokurorluğuna bir də ombudsmana müraciət etmişəm. Sonda qeyd edək ki, qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.